transseksual uşaqların vəziyyəti getdikcə pisləşir. Bu fikri klinik psixoloq Dr. Eden Kelly deyib. O, transseksual uşaqlara nəzarəti öz üzərinə götürən İngiltərənin Milli Səhiyyə Xidmətinin doğru müalicə təqdim edə bilməyəcəyindən narahat olduğunu söyləyib. Böyük Britaniyada gender kimliyi problemləri olan uşaqlarla işləmək üzrə ixtisaslaşmış gender identifikasiyası inkişafı xidmətinin martın 28-də bir sıra şikayətlərdən sonra bağlanması və bu sahədə yeni klinikaların qurulmaması növbədə olanların siyasını artırıb, deyə mütəxəssis narahatlığını bildirir. Növbədə olan 5000 uşağın prosesləri özəl xəstəxanalarda keçməyi təhlükəlidir. Çünki o tip ocaqlarının mütəxəssisləri gender sahəsində ixtisaslaşmayıb və bu cür insanlarla çalışmayıblar, deyə Kelly bildirir. Müraciətdə həmçinin valideynlərə cinsin inkişafını bloklayan dərmanların internetdən alınmasının təhlükəli olmağı barədə xəbərdarlıq edilib. Mövzu ilə bağlı İngiltərənin Londonda çalışan azərbaycanlı uşaq cərrahı, tibb üzrə fəlsəfə doktoru İlhamə Cəfərliyə müraciət etdi. Doktor transseksual uşaqların İngiltərənin Milli Səhiyyə Xidməti tərəfindən nəzarətdə saxlamağı, uşaqların sağlamlığının tam təminatlı olmağına şərait yaradacaqmı sualına belə cavab verib. Bəli, doktor Kelvin dediyi kimi mövzu həssas olaraq qalır İngiltərədə də, çünki bu sahədə hələ də ixtisaslaşmış mütəxəssislər yoxdur və konsept olaraq gender identifikasiyası əhali arasında və həkimlər arasında anlayış kimi varsa da, bunun nə olduğunu dərindən diferensiyasiya etməsi çox çətindir. Bizim özümüzün son 3 ayda 2 xəstəmiz olmuş, ikisi də qız uşağı, 13-14 yaşları arası. Birisi 2 dəfə kəskin qarın ağrıları ilə daxil olduqdan sonra və heç bir diaqnoz qoyulmadığı üçün bütün müayənələrdən sonra özünü oğlan olaraq hiss etdiyini bizə anlattı və ailəsinin buna deməli, qarşı çıxdığını. Bunlar Amerikadan köçmüşlər İngiltərəyə məxsus bu səbəbə görə. Digər qız uşağı isə bir müddətdən sonra yenidən özünü qız uşağı olaraq hiss etməyə başladı. Çünki onun məktəbdə problemlər yaşadığına görə oğlan olmaq istəyirdi. Ona görə dediyim ki, bu çox bir dərin bir mövzudur. Mütəxəssislər lazımdır. NHS-in bunun öhdəsindən necə gələcəyi ancaq zamanlı olacaq və psixoloqlar hər xəstəxananın kliniki psixoloqu var. Bunlar bu üzrə mütəxəssisləşməmiş psixoloqlardır. Onların özlərinə də bu sahədə təcrübə lazım olacaq. Xatırladaq ki, İngiltərədə uşaqların cinsiyyət dəyişdirilməsi əməliyyatına icazə verilir.